Yasin Suresi. Bismillahirrahmanirrahim. Merhametli ve rahimli Allah'ın adıyla. Yasin vel Kur'anil Hakim. Yasin. And olsun hikmetli Kur'an'a. İnneke leminel mursaline ala siratin mustaqim. Hakikaten sen gönderilmiş elçilerdensen. Doğru yoldasın. Tenzilel azizir rahim. İtundir kavmen ma undir abauhum fehum gafilun. Bu Kur'an kudretli ve rahimli Allah tarafından nazil edilmiştir ki, ataları haberdar edilmemiş, özleri de gafil olan bir tayfanı haberdar edesen. لَقَدْ حَقَّ الْقَوْلُ عَلَىٰ أَكْثَرِهِمْ فَهُمْ لَا يُؤْمِنُونَ Onların ekseriyeti barisindeki söz gerçekleşti, çünkü onlar iman getirmediler. İnna ce'alna fi a'naqihim aghlalan fe hiya ila al-azqan fe hum muqmahun. Hakikaten biz onların boyunlarına, çenelerine direnmiş zincirler keçirtmişik. Odur ki başları tekebbürle yukarı kalkmıştır. وَجَعَلْنَا مِنْ بَيْنِ اَيْدِيهِمْ سَدًّا وَمِنْ خَلْفِهِمْ سَدًّا فَأَغْشَيْنَاهُمْ فَهُمْ لَا يُبْصِرُونَ Biz onların önlerinden bir sed, arkalarından da başka bir sed çektik ve gözlerine perde saldık. Buna göre de onlar hakkı görmürler. وَسَوَاءٌ عَلَيْهِمْ أَأَنذَرْتَهُمْ أَمْ لَمْ تُنذِرْهُمْ لَا يُؤْمِنُونَ Sen onları korkutsan da, korkutmasan da, onlar için eynidir. İman getirmeyecekler. اِنَّمَا تُنذِرُ مَنِ اتَّبَعَ الذِّكْرَ وَخَشِيَ الرَّحْمَانَ بِالْغَيْبِ فَبَشِّرْهُ بِمَغْفِرَةٍ وَأَجْرٍ كَرِيمٍ Sen ancak zikre tabi olup, merhametli Allah'ı görmeden ondan çekinen şahsi korkuda bilersen, belesini bağışlanma ve çok güzel bir mükafatla müjdele. اِنَّا نَحْنُ نُحْيِي الْمَوْتَى وَنَكْتُبُ مَا قَدَّمُوا وَآثَارَهُمْ وَكُلَّ شَيْءٍ اَحْصَيْنَاهُ ف۪ي اِمَامٍ مُب۪ينٍ Hakikaten ölüleri dirilden, onların bu dünyada törettiklerini ve terk ettiklerini yazan bizik. Biz her şeyi açık aydın yazıda kayda almışız. وَاضْرِبْ لَهُمْ مَثَلًا أَصْحَابَ الْقَرْيَةِ اِذْ جَاءَهَا الْمُرْسَلُونَ Sen onlara o zaman elçiler gelmiş şehir sakinlerini misal çek. اِذْ اَرْسَلْنَا اِلَيْهِمُ اثْنَيْنِ فَكَذَّبُوهُمَا فَعَزَّزْنَا بِثَالِثٍ فَعَزَّزْنَا بِثَالِثٍ فَقَالُوا اِنَّا اِلَيْكُمْ مُرْسَلُونَ O zaman onlara iki nefer elçi gönderdik. Ama onlar ikisini de yalancı saydılar. Biz de elçilerimizi üçüncüsü ile kuvvetlendirdik. Elçiler, hakikaten biz size gönderilmiş elçilerik dediler. قَالُوا مَا أَنْتُمْ إِلَّا بَشَرٌ مِثْلُنَا وَمَا أَنْزَلَ الرَّحْمَانُ مِنْ شَيْءٍ اِنْ أَنْتُمْ إِلَّا تَكْذِبُونَ Onlar dediler. Siz de bizim kimi sadece bir insansınız.
Mərhəmətli Allah sizə heç bir şey nazil etməmişdir. Siz ancaq yalan danışırsınız. Qalu rabbuna ya'lamu inna ileykum lamursalun. Elçilər dedilər: Rəbbimiz bilir ki, biz həqiqətən də sizə göndərilmiş elçilərik. Və mə əleynə illəl bəlağul mubin. Bizim vəzifəmiz ancaq vəhy olunanı aşkar təbliğ etməkdir. Qalu inna təqayyarna bikum la illəm təntəhu lənərcümənnəkum və ləyəməssənnəkum minna əzəbun əlim. Onlar dedilər: Biz sizdə bəd əlamət gördük. Əgər dəvətinizə son qoymasanız, sizi mütləq daşqalaq edəcəyik və bizdən sizə mütləq ağrılı-acılı bir əzab toxunacaqdır. Qalu tairukum ma'akum in zukkirtum bal antum qawmun musrifun. Elçilər dedilər: Sizin uğursuzluğunuz öz ucbatınızdandır. Məyər sizə edilən öyüd nəsihəti bəd əlamət sayırsınız? Doğrusu, siz həddi aşmış bir millətsiniz. Və cəəə min əqsəl mədinəti rəculun yəs'a, qalə ya qəvmi ittəbi'ul mürsəlin. Şəhərin kənarından bir kişi qaça-qaça gəlib dedi: Ay cəmaat, elçilərin ardınca gedin. İttəbi'u mən la yəsəlukum əcrahu və hum muhtədun. Sizdən heç bir mükafat istəməyən, özləri də doğru yolda olan şəxslərin ardınca gedin. Və məliyə la ə'budu ləzi fətərani və iləyhi turcaun. Mənə nə olub ki, məni yaradana və huzuruna qaytarılacağınız Allaha ibadət etməyin? Ətəxidu min dunihi əlihətən in yuridinir rəhmanu bi durrin la tughni anni şəfaətuhum şeyən və la yunqidun. Mən heç ondan başqa məbudlar qəbul edərəmmi? Əgər mərhəmətli Allah mənə bir zərər yetirmək istəsə, onların şəfaəti mənə heç bir fayda verməz və onlar məni xilas edə bilməzlər. İnni idən ləfi dalalin mubin. Bax, onda mən açıq aydın azğınlığa düşmüş olaram. İnni əməntu bi rabbikum fəsməun. Həqiqətən mən sizin Rəbbinizə iman gətirdim. Mənə qulaq asın. Qilə duxulil cənnətə, qalə yə leytə qavmi yə'ləmun. Qalə yə leytə qavmi yə'ləmun bimə qafarəli Rabbi və cəaləni minəl mükrami. Şəhərin sakinləri bu kişini öldürdükdən sonra ona cənnətə daxil ol deyildi. O dedi: Kaş xalqım biləydi ki, Rəbbim məni bağışladı və məni hörmətli adamlardan etdi. Və mə ənzəlnə alə qavmihi min bə'dihi min cündin minəs-səmai və mə künna münzilin. Biz ondan sonra xalqının üstünə göydən heç bir qoşun göndərmədik və heç göndərən də deyildik. İn kənət illə sayhətən vəxidətən fəidə hum xamidun. Onları məhv edən ancaq dəhşətli bir səs oldu. Onlar birdən sönüb getdilər. Ya həsrətən aləl ibad, mə yətihim min rəsulin illə kənu bihi yəstəhziun. Vay bu qulların halına! Onlara elə bir elçi gəlməyib ki, ona istihza etməsinlər.
أَلَمْ يَرَوْا كَمْ أَهْلَكْنَا قَبْلَهُمْ مِنَ الْقُرُونِ أَنَّهُمْ إِلَيْهِمْ لَا يَرْجِعُونَ Məyər onlar özlərindən əvvəl neçə-neçə nəsilləri məhv etdiyimizi və onların bir daha geriyə bunların yanına qayıtmadığını görmürlərmi? وَإِن كُلُّ لَمَّا جَمِيعٌ لَدَيْنَا مُحْضَرُونَ Hamısı bir yerdə bizim huzurumuza gətiriləcəklər. وَآيَةٌ لَهُمُ الْأَرْضُ الْمَيْتَةُ أَحْيَيْنَاهَا وَأَخْرَجْنَا مِنْهَا حَبًّا فَمِنْهُ يَأْكُلُونَ Ölü torpaq onlar üçün bir dəlildir. Biz onu yağışla dirildir, oradan taxıl çıxardırıq. Onlar da ondan yeyirlər. Və cəalnə fiyhə cənnətin min nəxilin və ə'nəb və fəccərnə fiyhə minəl uyun liyəkulu min thəmərihi və mə amilətü əydihim əfələ yəşkurun. Biz orada xurma bağları və üzümlüklər yaratdıq. Bulaqlar qaynadıb çıxartdıq ki, onların meyvələrindən və öz əlləri ilə becərdiklərindən yesinlər. Bəs onlar şükür etməyəcəklərmi? Subhanəlləzi xalaqəl əzvəcə kulləhə mimmə tunbitul ardu və min ənfusihim və min ənfusihim və mimmə la ya'ləmun. Yerin bitirdiklərindən, insanların özlərindən və bilmədiklərindən bütün cütləri yaradan Allah pakdır, müqəddəsdir. Və ayətun lehumul leylu nəsləxu minhun nəhərə fəidəhum mudlimun. Gecə də onlar üçün bir dəlildir. Biz gündüzü ondan ayırıb çıxaran kimi onlar zülmət içində qalırlar. وَالشَّمْسُ تَجْرِي لِمُسْتَقَرٍّ لَهَا ذَلِكَ تَقْدِيرُ الْعَزِيزِ الْعَلِيمِ Günəş də özünün qaldığı yerə axıb gedir. Bu qüdrətli bilən Allahın əzəli hökmüdür. وَالْقَمَرَ قَدَّرْنَاهُ مَنَازِلَ حَتَّى عَادَ كَالْعُرْجُونِ الْقَدِيمِ Ay üçün də mənzillər müəyyən etmişik. Nəhayət, o tədricən dönüb xurma ağacının qurumuş budağı kimi əyri olur. Ləşşəmsü yənbəği ləhə ən tüdrikəl qamərə və ləlləylü səbiqun nəhər və kullun fi fələkin yəsbəxun. Nə günəş aya çatar, nə də gecə gündüzü keçə bilər. Onların hər biri öz orbiti ilə üzüb gedir. Və ayətun ləhum ənnə həmalnə zürriyyətəhum fil fulkil məşhun. Onların nəslini yüklü gəmidə daşımağımız da onlar üçün bir dəlildir. Və xaləqnâ ləhum min mitlihi mə yərkəbun. Biz onlar üçün buna bənzər daha neçə-neçə minik vasitələri yaratdıq. وَاِنْ نَشَأْ نُغْرِقُهُمْ فَلَا صَرِيخَ لَهُمْ وَلَا هُمْ يُنْقَذُونَ إِلَّا رَحْمَةً مِنَّا وَمَتَاعًا إِلَى حِينَ Əgər istəsək, onları suya qərq edərik. Onda nə onların imdadına çatan olar, nə də onlar xilas ola bilərlər. Yalnız bizim onlara rəhm etməyimiz və onlara müəyyən edilmiş vaxta dək gün güzaran nəsib etməyimiz istisnadır. وَإِذَا قِيلَ لَهُمُ اتَّقُوا مَا بَيْنَ أَيْدِيكُمْ وَمَا خَلْفَكُمْ لَعَلَّكُمْ تُرْحَمُونَ Onlara özünüzdə olan və arxanızca gələn əzabdan qorxun ki, Bəlkə sizə rəhm oluna deyildikdə, üç çevirirlər.
وَمَا تَأْتِيهِمْ مِنْ آيَةٍ مِنْ آيَاتِ رَبِّهِمْ إِلَّا كَانُوا عَنْهَا مُعْرِضِينَ Onlara öz Rəbbinin ayələrindən elə bir ayə gəlmir ki, ondan üz döndərməsinlər. وَإِذَا قِيلَ لَهُمْ أَنْفِقُوا مِمَّا رَزَقَكُمُ اللَّهُ قَالَ الَّذِينَ كَفَرُوا لِلَّذِينَ آمَنُوا أَنُطْعِمُ مَنْ لَوْ يَشَاءُ اللَّهُ أَطْعَمَهُ إِنْ أَنْتُمْ إِلَّا فِي ضَلَالٍ مُّبِينٍ Onlara Allah'ın size verdiği ruzudan sərf edin deyildikdə, kafirler müminlere deyirlər. Allah'ın istediği təqdirdə yedirdəcəyi kimsəni biz mi yedirdəcəyik? Siz ancaq açıq aydın azğınlıq içindəsiniz. وَيَقُولُونَ مَتَى هَذَا الْوَعْدُ اِنْ كُنْتُمْ صَادِقِينَ Onlar, əgər doğru deyirsinizsə, bu vəd nə vaxt olacaq deyə soruşurlar. Mə yənzuruna illə sayhatan vahidatan ta'xuzuhum və hum yəxissimun. Onlar sadəcə olaraq bir-birləri ilə höcətləşərkən özlərini yaxalayacaq bir tük ürpədici səsi gözləyirlər. فلا يستطيعون توصيه ولا الى اهلهم يرجعون Onlar nə bir vəsiyyət etməyə qadir olacaq, nə də ailələrinin yanına qayıda biləcəklər. وَنُفِخَ فِي الصُّورِ فَإِذَا هُمْ مِنَ الْأَجْدَاثِ إِلَى رَبِّهِمْ يَنْسِلُونَ Sur ikinci dəfə üfürülən kimi Onlar dərhal qəbirlərdən çıxıb Rəbbinə tərəf axışacaqlar. Qalu ya veylana men ba'athana min marqadina hada ma va'ada ar-rahman wa sadaqa al-mursalun Onlar deyəcəklər. Vay halımıza. Bizi yatdığımız yerdən kim qaldırdı? Bu, mərhəmətli Allahın vəd etdiyi qiyamətdir. Elçilər doğru deyirlərmiş. İn kənət illə sayxətən vəxidətən fəidəhum cəmiyun lədəynə muhbarun. Bircə dəhşətli səs qopan kimi onların hamısı hüzurumuza gətiriləcəklər. فَالْيَوْمَ لَا تُظْلَمُ نَفْسٌ شَيْئًا وَلَا تُجْزَوْنَ إِلَّا مَا كُنْتُمْ تَعْمَلُونَ Bugün heç kəsə heç bir haqsızlıq edilməyəcəkdir. Sizə ancaq etdiyiniz əməllərin əvəzi veriləcəkdir. اِنَّ أَصْحَابَ الْجَنَّةِ الْيَوْمَ فِي شُغُلٍ فَاكِهُونَ Həqiqətən də cənnət əhli həmin gün nemətlər içində keyf çəkəcək. Hum və əzvacuhum fi zilalin alal araik muttakiun. Onlar zövcələri ilə birlikdə kölgəliklərdə taxtlara söykənəcəklər. Lahum fiha fakihatun və lahum ma yad'un. Orada onlar üçün meyvələr və istədikləri hər şey vardır. Səlamun qawlan min rabbir rahim. Üstəlik rəhimli Rəbb onlara salam deyəcək. Vəmtazul yevmə eyyuhəl mücrimun. Bugün müminlərdən ayrılın, ey günahkarlar. Ələm əəhəd iləykum ya bəni Ədəmə əllə tə'budüş şeytan. İnnehu lekum aduun mubin Ey Adem övladları Məyər mən sizə buyurmadım mı ki şeytana ibadət etməyin O sizin açıq aydın düşməninizdir Ve en ibuduni hada siratun mustaqim Mənə ibadət edin Doğru yol budur
وَلَقَدْ أَضَلَّ مِنْكُمْ جِبِلًّا كَثِيرًا أَفَلَمْ تَكُونُوا تَعْقِلُونَ Artık şeytan içerinizden birçoklarını yoldan çıkartmıştır. Meğer dert etmirdiniz. هَذِهِ جَهَنَّمُ الَّتِي كُنْتُمْ تُوْعَدُونَ Bu size vaat edilmiş cehennemdir. İslauha al-yawma bima kuntum takfurun. Kafir olduğunuza göre bugün orada yan. Al-yawma nahtimu ala afwahihim wa tukallimuna aydihim wa tashhadu arjuluhum bima kanu yaksibun. Bugün onların ağızlarına möhür vurarıq. Qazandıqları günahlar barəsində onların əlləri bizimlə danışar. Ayaqları da şəhadət verər. وَلَوْ نَشَاءُ لَطَمَسْنَا عَلَىٰ أَعْيُنِهِمْ فَاسْتَبَقُوا الصِّرَاطَ فَأَنَّا يُبْصِرُونَ Əgər istəsəydik, Onların gözlərini kör edərdik və onda onlar düz yolla getməyə çalışardılar. Amma necə görə bilərdilər? وَلَوْ نَشَاءُ لَمَسَخْنَاهُمْ عَلَى مَكَانَتِهِمْ فَمَا اسْتَطَاعُوا مُضِيًّا وَلَا يَرْجِعُونَ Əgər istəsəydik, onları yerlərindəcə elə eybəcər hala salardıq ki, nə irəli gedə, nə də geri qayıda bilərdilər. وَمَن نُعَمِّرْهُ نُنَكِّسْهُ فِي الْخَلْقِ أَفَلَا يَعْقِلُونَ Kimə uzun ömür veririksə, onu xilqətcə tərsinə çeviririk. Məyər başa düşmürlər. وَمَا عَلَّمْنَاهُ الشِّعْرَ وَمَا يَنْبَغِي لَهُ إِنْ هُوَ إِلَّا ذِكْرٌ وَقُرْآنٌ مُّبِينٌ لِيُنذِرَ مَنْ كَانَ حَيًّا وَيَحِقَّ الْقَوْلُ عَلَى الْكَافِرِينَ Biz Muhammed'e şiir öğretmedik. Bu ona hiç yaraşmaz da. Bu ancak öğüt nasihat ve aydın Kur'an'dır ki diri olanları korkutsun ve kafirler barisindeki söz gerçekleşsin. أَوَلَمْ يَرَوْا أَنَّا خَلَقْنَا لَهُمْ مِمَّا عَمِلَتْ أَيْدِيْنَا أَنْعَامًا فَهُمْ لَهَا مَالِكُونَ Məyər onlar görmürlər ki, biz onlardan ötürü sahib olduqları malqaranı öz əllərimizlə yaratmışıq. وَذَلَّلْنَاهَا لَهُمْ فَمِنْهَا رَكُوبُهُمْ وَمِنْهَا يَأْكُلُونَ Bəzilərindən minik kimi yararlansınlar və bəzilərində yesinlər. وَلَهُمْ ف۪يهَا مَنَافِعُ وَمَشَارِبُ أَفَلَا يَشْكُرُونَ Bunlarda onlar üçün başqa mənfəətlər və içiləcək süt də vardır. Yenə də şükür etməyəcəklərmi? وَاتَّخَذُوا مِنْ دُونِ اللَّهِ آلِهَةً لَعَلَّهُمْ يُنصَرُونَ Bir çare tapmaları üçün müşriklər Allah'tan başqa məbudlar qəbul etdilər. La yastati'un nasrahum wa hum lahum jundun muhdarun. Amma məbudlar onlara heç bir kömək edə bilməzlər. Hərçənd ki onlar bunlar üçün hazır durmuş əskərlərdir. فَلَا يَحْزُنْكَ قَوْلُهُمْ اِنَّا نَعْلَمُ مَا يُسِرُّونَ وَمَا يُعْلِنُونَ Onların sözü səni kədərləndirməsin. Şübhəsiz ki, biz onların nəyi gizli saxladıqlarını və nəyi aşkar etdiklərini bilirik. أَوَلَمْ يَرَ الْإِنْسَانُ أَنَّا خَلَقُنَاهُ مِنْ نُطْفَةٍ فَإِذَا هُوَ خَصِيمٌ مُّبِينٌ Məyər insan onu nütfədən yarattığımızı görmür. Budur, o indi açıq-aşkar mübahisə edir. وَضَرَبَ لَنَا مَثَلًا وَنَسِيَ خَلْقَهُ قَالَ مَنْ يُحْيِي الْعِظَامَ وَهِيَ رَمِيمٌ
O bizə bir məsəl çəkdi, lakin yaradılışını unutdu. O dedi, çürümüş sümükləri kim dirildə bilər? Qul yuhiyyəl-ləzi ənşəəhə əvvələ mərrəh və huvə bi kulli xalqin əlim. De ki, onları ilk dəfə yaradan özü onları dirildəcəkdir. O, hər bir məxluquna yaxşı bələddir. Əl-ləzi cəalə ləkum minəşşəcəril-əxdari nəran fəidə əntum minhu tuqidun. O, sizin üçün yaşıl ağacdan od əmələ gətirdi. Budur, siz indi ondan od yandırırsınız. Əvəleysəl-ləzi xaləqəs-səməvəti vəl-ərdə biqadirin alə ən yəxlüqə mitləhum bələ və huvəl-xalləqül-əlim. Göyləri və yeri yaradan onların eynisini yenidən xəlq etmək qüdrətinə malik olmazmı? Şübhəsiz ki, o yaradandır, biləndir. İnnəmə əmruhu idə əradə şeyən ən yəqulə ləhu kun fəyəkun. Bir şeyi yaratmaq istədikdə ona təkcə ol deyər, o da olar. Fəsubhənəl-ləzi biyədihi mələkutu kulli şeyin və iləyhi turcaun. Əlində hər şeyin hökmü olan Allah pak və müqəddəsdir. Siz ancaq onun hüzuruna qaytarılacaqsınız.